yerine basqın eləyib, yatdığı yerdə bir 32 yaşında bir gənc oğlu öldürmək, ölüm həddinə çatdırmaq cinayət görmü? Hələ də mən gözü yaşlı. Hər gün mən gəlib balamın paltarlarını yuyuram. Balamın paltarını yuyuram. Balamın paltarını alalım. Kimsə paltarı ona bura verir. Mən amma xahiş edirəm sizə bu onun paltarını da çək. Onun qarşısında bəyən kostümü aldığı paltarlar geldi. Bəyən kostümü da babadan 2 il olmadı, keçmədi. İndi mən bir ara onun paltarlarından anlamı olmayacak. Onun giydiği köylü paltarları. Destemiyorum. Ekkaplarını yiyeceğim. Bütün analardan. Bütün analardan. Karşısında baş eğim yalvarırım. Onlar da anadır. Mehriban Hanım da anadır. Mehriban Hanım'a yalvarırım. Diz çökürüm. Bir ana ki benim balamın kanı yerde kalmasın. Bu boyda bir ağır cinayete göz yumdu Göyçay'ın müstəntiqi prokuroru organistçiləri mənim balamın qanını batırdılar. Göyçay rayon sakini Frəngiz Fətəliyevanın 32 yaşlı oğlu intihar edib. Frəngiz xanımın sözlərinə görə oğlunu ölüm həddinə gətirənlər Göyçay rayonu prokuroru Muxtar Eminov və müstəntiqi Anar Nuriyevdir. Hadisənin kökündə isə Frəngiz xanımın qonşuları dayanır. Belə ki, qonşuları tərəfindən sudan səbəbdən döyülən Frəngiz xanımın oğlu ağır vəziyyətdə xəstəxanaya çatdırılır. Mənim oğlum küçədə mal apardığı yerdə, bir kəlmə fit çaldığı yerdə qonşu ilə mübahisəsi olmuşdu yüngül. O haqda gəlib onu evinə basqın edib döyülmüşdü. Kimlər döyübdü? Kimlər döyüb? Məryam, Məryəmin qızı Günel, oğlu Qorxmaz, kürəkəni Zaur. Bunlar da ki, Məryəmin kürəkənləridir. Oğlu, kürəkəni qızı. Məryəm qarşı tərəfin qudası. Qarşı tərəfdən. İrizvan, elə qonşuluqda. Qonşuluqda. Qonşuluqda yaşayır. Onların mübahisəsi olmuşdu. Mən uşağımı döymüşdülər. Mən uşağımı ağır vəziyyətdə xəstəxanaya aparmışdım. Xəstəxanada ona prokurorun, müstəntiqin təziyi altında heç bir xəstəxanada yardım olunmadı. Mənim uşağım bu vəziyyətdə baş partlağı ilə, ondan sonra dəmir parçası ilə döyülmüşdü. Bu vəziyyətdə başının partlağı, ondan bu vəziyyətdə qanlı paltarı xəstəxanadan çağırdılar. İrizvan idi. İrizvanın oğlu Yaşar, Zamiq, o İrizvan atası ilə bir yerdə pləkanın ağzında durmuşdular. 7 nəfər tərəfindən axırı bu uşağa təzəvür görülmüşdü. Uşaq ağır vəziyyətdə xəstəxanada bir sözdən mənim uşağıma orada yaxın durulmamışdı. Daha sonra iki qonşu arasında söz söhbəti yaranmış münaqişəni polis aydınlaşdırmağa, həll etməyə çalışır. Lakin Göyçay polis bölməsində nə baş verirsə, Frəngiz xanımın oğlu özünü yaşadığı həyətdə asır. Ancaq prokurorluqda intihar həddinə çatdırmaq maddəsi ilə cinayət işi başladılmır. Prokuror Eminov Muxtar, Anar Nuriyev müstəntiq. Bunlar özləri, bunların ikisinin arasında mənim uşağımın qanını batırdılar, rüşvət verib, rüşvətlə. Ona görə də heç bir cinayət açılmadı. Bu ağır vəziyyətdə mənim uşağım evə gəldi, dedi mən bu təhqirə dözə bilmirəm. Mənə çoxlu təhqir olunub. O gecəsi 20-si günü getdi, 21-i gecəsi səhər üzü uşağımı asılmış vəziyyətdə gördüm. Ayrı evi, ayrı. Ha, nə səncirdə? 2018-ci ilin iyunun 20-si günü uşaq döyülüb, 21-si gecəsi uşaq səhər üzü özünü asıb. Sonra məktuba belə yazmışdı ki, mən müstəntiqin, prokurorun təhqirinə dözə bilmərəm, mənə belə təhqir elədilər, mənə pis-pis sözlər dedilər, mən belə təhqirə dözə bilmərəm, mən bilməzdim ki, mənim uşağım özünü asıb öldürər. Biz bu sözü deyirdi. Səhər özü eşitdim ki, ayrı evi eşiyi bir yoldaşı idi, təzə evlənmişdi. Xəbər gəldi ki, Bəli, kağıza yazmışdı. Kağızı da apardıq. Dedi ki, müstəntiq bizdən soruşdu ki, uşaq oğuz kağız yazıb bu. Dedim ki, bəli, yazıb. Papırız ağzına yazıb qoymuşdu. Dedi ki, gətirərsən, baxaram. Mən
apardım, verdim müstəntiq Anarın əlinə. Dedi ki, gətir yoxluyum. Mən də Anar müstəntiq Anarın əlinə verəndən sonra o kağızı istədim, heç qaytarmadı da, saxladı özündə. Bu özünü öldürmə həddinə çatdırma ilə cinayət çaşmışdılar 125-ci maddə. Xeyr, aşmadılar. Xeyr, aşmadılar. Yüngül xəsarətlə, yüngül xəsarətlə cinayəti iş açıldı. Adam adı özünü öldürübdür. Biz bunu baxmalıdırlar ki, bu adam niyə öldürüb, hansı səbəb öldürüb? Xeyr, heç biri, heç nə bizə deyilmədi. Belə yüngül xəsarət cərimə ilə qadınlara cərimələdilər. Yüngül xəsarət adına da mən uşağımın qanını batırdılar. Mən dəfələrlə, dəfələrlə mən uşağıma, bizim prokurorumuz mənim uşağımın öləndə bura gəldi. Mən səs saldım, qışqırdım, haray elədim bir ana kimi ki, mənim uşağıma göy çayda yaxın duran olmayıb. Siz müstəntiq, siz prokuror mənim uşağımın qanını batırmışsınız. Qoyun Bakıdan çəkiliş gəlsin. Qoyun Bakıdan gələnlərə mən bir ana kimi sözümü deyim. Siz axı mənim bu vəziyyətdə mənim oğlumun başının partdağı, qurşağına kimi axılan qanları, yüngül xəsarət yazmışsınız. 2 ildir mən ekspertimin cavabını ala bilmirəm. Prokurora dedim, deyir, müstəntiq verəcək. Müstəntiqin yanına getdim, dedim, məhkəmə qurulacaq. Axırda qətnamə veriləndə sizə veriləcək. Nə uşağımın paltarlarını ala bildim, nə uşağımın hələ də mən 2 il tamam olub, 3 ilə keçib. İndirin indisində də qarşı tərəf bizlə qonşudur. Lazım gələndə üzümüzə də qarşı deyir ki, bizim pulumuz vardı, varımız vardı, adamımız vardı. Verdik, oğlunun qanında batırdıq. Muxtar aldı bizdən pulu, müstəntiq aldı bizdən pulu. Verdik, sən balığında qanın batırdıq. Müstəntiq mənə dedi ki, ruşka mənim əlimdədir, lazım gəlsə belə yazaram, lazım gəlməsə belə yazaram, mən hər bir işi mən görürəm. Müstəntiqlə ikisi əlbir oldular, mən uşağımın qanı batdı Göyçayda. Sonunda xatırladak ki, Kanal 12 olaraq videoda adı çəkilən hər bir şəxsin mövqeyini işıqlandırmağa hazırıq.